Yavaş yavaş bak gedirik bu tərəfə doğru. Evimizə doğru bu yolla qalxacağıq görək. Bax bu yolla gedirik həmişə. İşə gəl, işdən gedənlər vardı bax buralarda. Bax bura, o tərəf. Gəlmişik. Yavaş yavaş biləsən gedək görək. Qalxaq yuxarıya doğru. Qar yağıbdı. Amma da yumşalıbdı da. Əriyir demək olar. Buralar. Yuxarı tərəflər düzəldiblər. Yuxarı tərəflər də söküntü ediblər. Söküblər. Amma bu tərəfi elə bir gəncə saxlayıblar. Yəni, bilmirəm, hər halda buranı bir park kimi yaradacaqlar. Yoxsa yoxsa cey kimi bilmirəm. Amma hər halda buraları sökməyiblər. Yəni bu tərəf baxdı bizim. Bu sol tərəfdəki bu Arifin evi idi. Bu Arif əslində cəydi bizim kənddən deyirdi. Qaraçolludan idi. Kənddə traktorist işləyirdi. Sonradan cəy oldu. Buradan kənddən ona torpaq verildi. Köşkü gəldi bura. Hələ bax burada cəylədi. Ev dikdi. Deyib oxudu orada onun rəndə cəy vardı. Sizlə çavsan deymişdi. Sonra ev dikdi. Buradan gəldik. Bura cəydi. Elçat cənnəbləridir. Məhlükə cənnəb. Rəhmətlik məhlükə cənnəbləridir. Bunların evi. Bura orada. Yuxarı qalxır o tərəf. Sərcə xala cənnəbləridir. Deyib bax bu Elçat cənnəbidir. Bura. Bu sol tərəf, bu Məhrigacilin evidir. Məhrigacilin nədir? Arifcilin evidir. Arifcilin evidir bura. Burada Elçat gilində onların evi. O birisi, o Mecnun gilin evidir. Deyə orada, o hündür duran. Ondan sonra gəlir. Baxa, deyə bura. Bax, burada. Buranı gəlir. Burada bu sağ tərəfdə, hə? Hə? Bura Elçat Cinevidir. Bura Arif vardı. O başqa kəndlərdir, amma gəlib bizdə burada olurdu da. Onun evidir. Burada dikmişdi. Hə? Hə, o da ki, bizim evimizdir. Gəlir. Bax, deyir. O tərəfdə də deyir, texnikalar artıq yığışıbdır orada. Kəndin teyini, profilini düzəldiblər. Yəni, burada demək olar ki, yavaş-yavaş deyilmək, bax, yavaş-yavaş geçsinən, şey deyək də, baxaq görək. Yox, təmizliklə buranı. Bura, Mecnun gilin evi buradır. Mecnun gilin evi, bax, ora Mecnun gilin evidir. Ora Məhərrəm gilin evidir. Ora Umudun evidir deyəsən, Umudundur, yoxsa... Umudun kimin evidir? Ora Umudun evi olmalıdır ora. Səhv eləməzsə. Burada bizim evdir, Teyman. Bu bizim evdir? Bu bizim evdir. Eləmi, qəşəng evdir. Qəşəngliyi harası qalıbdır ki, qəşəng. Burası qaşın başıdır. Bu tərəfə gedirik. Deyə, üzüb tərəfə toxuma çıxar. Bax, burada Telman, burada köndələn vardı. Elə. Bax, yayda həmişə bura gəlirdi, köndələn su gəlirdi. Bura həmişə su gəlirdi, belə sənə qəşəng. Biz də burada oynayırdıq. Bax, aşağıda orada bir dənə də quyu vardı. Arifin quyusu. Həmin də bu evin quyusu vardı orada. İndi bilmirəm, durur-durmur. Durur dənə də durar. Tasiyanı uçub basıb, şey olur da. O tələb basıb. Deyə, bax, deyə, orada. Deyə, o stolpaları görsən, Telman. Deyə, o stolpaların içərində, bax, deyə, orada Arifin quyusu vardı. Deyə, görsən, Simari. Deyə, o stolpaları görsən, hədə aşağıda. O tərəfə. Deyə, çolluqdan bu tərəfə, bax, orada onun quyusu vardı.
Ha, bax burada şeydi, qaşın başı idi. Də həmişə bura şey çıxırdıq da axşamlar. Hə, bura zibil tök. Hə, bura zibil tökülürdü. Hə, orada bax şeydə belə qoz ağacları vardı. Bax da orada. Buralarda tut ağacları vardı. Hamısı yoxdur da ta. Hə. Və o tərəflərdə bax gəl. İndi hamısı burdaydı, hamısını sökürlər də. Bunlar onu gedilib. Bir dənə qalan şey var. Nədir? Bu tərəf qalıbdı. Hə? Yox, hədə buranı saxlayıblar. Bura qalıb. Hə, indi qoy görək, nənən gəlsin, görək, nənən də gəlsin. Baxaq görək nə var, nə qalıbdı. İndi qarın altında qalıb. Hə? Kimin? German əminin? Telman əminin? Əminin babanın? Sən qarışdırdın, hə? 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 Telman babanın, bax, nə bilim, nə, kesin dəfə tapmışdı da, German əmin tapmışdı. Hə, amma indi şey qalmayıbdı. Hə, deyə buradı. Bax, deyə, hə? Hə, niyə olmur? Hə? Hə? Yox, təmizləyiblər buranı, buranı təmizlənir. Qorma, gəl, gəl. Deyə, qoyulan yerlərindən gəl. Şey yoxdur, yox, təmizlənirdi buralar hamısı. Şey yoxdur. Və indi. Deyəcəm, bax, hə, bunun içərisi. Hə? Qardır da. Nötr nədir? Torpaqdır, qardır, bax, deyə buradır. Hə. Bax, deyəcək, Telman. Bu biri, buranı yox, buranı yox. Bax, bu biri tərəfi, bəncə bu bir tərəf durur, sıvağı. Hə, deyə bu tərəfdir. Ora. Hə, ora Gülə xalacının evi düşür, yoxsa Umudgilin? Umudgilin, Umudgilin evidir deyəsən ora. Çünki Gülə xalacının evi biraz arxada olacaqdı. Ora Umudgilin evi olması lazımdır. Hə, bax buranı. Bax, Teymur. Hə, hə? Yox, deyə belə idi. Bax, belə, deyə bax, bura kimi. Bura şeydir, bilsən, bax, buranın divarı var, ha. Bax, yəni bu divarı nənən sıvıyıb. Sıvıyıb da, hə, nənən sıvıyıb. Nənən götürüb buranı sıvıyıb da. Hə. Bax deyə, hə, bax bu deyə, bu mismar elə bilən ki, bax bu mismarı şey vırıbdı, hə. 100% nələn vırıbdı, bax bura nə idisə. Hə, indi gəlsin görək nə tapacaq, nə tanıyacaq burada, nə qalıb yadında. Hə, burdan, ah, deyə gəlir ora, görürsən, deyə orada traktorlar var. O evdə, şey olubdu, əvvəl, nə deyir, kərvansarı olubdu. Burdan yol olubdu, deyə, lap qədimdə də, deyə o ev görürsən, deyə bu yoxdur. Hə. O qədimdə yol olub burdan. Həmin oradan keçəndə C-yə gəlibdir. Nədir? Gəlirmişlər orada da, dincəlirmişlər kərvansara. Yəni namaz qılırmışlar, eləyirmişlər. Nətər Teymur, Teymur görürsən həyətinizdə gəlib oynayırsan. Maşallah, maşallah. O da bizim pirəkənin üstüdür. Pirəkənin üstüdür. Hə, deyə, qara köpək deyə bu tərəfdədir də. Deyə, deyə, bax, qara köpək deyə, görürsən deyə, üstündə bayraq olan. Hə, üstündə bayraq olan qara köpəkdir. O ortası heç. Bu sağ tərəfdə şeydir. Deyə, sağ tərəfdə var. O da yaslı təpədir. Hə, qoy görək ki, gəlir. Qoy gələk. Evin sahibi gəlir. Qoy görək gəlib nə deyəcək evin sahibi. Hə? Evin sahibəsi, hə? Sahibəsi, hə? Mənə ne evin sahibi? Hə? Hə? Uy, hə? Ha, bizim həyətdə şey yoxdur, quyu yoxdur ki. Bizim həyət buradır. Hə. Deyə bura. Deyə altı evin zoru. Bu yoxdur, hə? Bu şey gəlində bu Umud gün evi düşür. Yox, Umud gün düşmür. Umud gün onları şey sökmür, oraya yoxdur. Hə? Gələndə onlar var idi, indi oranı sökmür. Şey yoxdur ki. Qoy gəlsin, görüm. Gedim ora bir baxım. Gəlim. Görüm, mamam nə tapır. Ya o arvad şey gətirin görək. Hə? Çəkəcəm də. Hansı? Say daşı, nə orada tikiləndən elə oydu. Ha? Tikilən elə oydu da. Hə, nəyə qara daş tikilmişdi? Nəysə var da orada. Maman şeydi, evi təsini tanımadı maman. Maman evi tanımadı. Şey, daşları tanımadı. Gəl görüm, haranı tapırsın, gəl.
Gel görüm ne tanıyırsan. Bak orada bir iki tane mismar var. Gel görüm o mismarı. Sen gel yavaş yavaş gel. Berden gel. Berden. Görüm o mismar ne mismarlardı orada. Senin teyin var mı? Gel. Gel görüm gel. Düz. Qar yağıbdı. Teyler tanımırıq. Ha, bu divarı sen sıvalmışsın. Yok, o bir tarafını sen sıvalmışsın. Değil mi? İkisini de özün sıvalmışsın. Bak, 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 bak. Gel, gel. İndi bu da kəllaydı. Hə? Bu otaq birinci otaqdır. İkinci otaq, hə, orada çünki kəllaydı. Hə. Ora kəllay qalır. Hə, hadi ora. Gəl, gəl. Gəl görək. Ey, buradan. Ha, burada şey qalıbdı. Əvvəlcə bunlar təmizlik verir. Kəsin dəfə bunlar hamısı yerində idi belə. Şey yoxdur. Təmizlədilər ya, bura onu şeylədir, o minasın canını şeylədir, ki, tüy olsun. Heylə təmizləyirlər. Bax, deyək, orada mismar var. Gəl, görüm o mismarı, şeydir. Nədir? Nəyə vurmuşsan o mismarı ora? Deyək, o mismarı nəyə vurmuşdun? Yadına gələr bəlkə. Deyək, bu mismarı nəyə vurmuşdun bura? Burada da bir mismar var. Bax, burada bir mismar vurmuşsan, nə asmışsan sən burada? Hə? Ağlına gəlmir? Oradan kəbəzinə də asmışsın. Ha. Ha, bayramda gəlmədi. Hə. Özün sıvadın. Hə, də aşağına, yuxarını şey, nədir, rəhmətli bəbəş sıvıyıbdı. O heçdə, yəni o içərisi, o evin sölün, onu bəbəş sıvıyıbdı. Hə, bir dənə bu alt evin deyini. Qapıda elə bir əhəng, qum, hamısı var idi. Gətirdim, ta cəmat getdi bir may parata, mən də dedim, yox, parat nədir? Qoy yenə buranı sıvıyaq, termal sıvıyaq, gətdim sıvadım. Arvasına da gördük, dedi ki, Taft baba da dedi ki, qoy görək, üstdən sıvasın. Ta elə oldu ki, yoxsa, yox. Kuryer falan da. Yox, yox, parça olmağına görə deyir, bilsək də. Yox, bax, o ağdaşlar, bu ağdaşlar şeydir, bu karyerin daşıdır. Deyir, bax, bunlar karyerin daşıdır. Hə, amma bunlar put taş deyirlər də, put taş. Bu biz tərəfdə, burada deyirdi, o bir tərəfdə çıxırdı, o bir tərəfdən alırlar bunu. Bunu elə demək olar ki, çox yerdə, evlərdə, o aşağı yerlərində istifadə edirlər put daşlardan. Məsələn, deyə, o bir ev, görsən sevgilinin evləri, o elə onu put daşdan tikiblər. Amma bizim evi yox, bir dənə burası idi, deyə, burdan yuxarısını görsən hamısı. Yuxarısı artıq şeydir, o normal daşdı, ağ daşlardan, deyə, bu karyerdən çıxan daşlardan, deyə, karyerlərdən. Hə. Bu köhnə karyerdir, o birisi təzə idi də, elə deyirlər, təzə deyirlər, yəni, deyə. Milan nənən xəstə oldu deyəmən, dedi, qızlarım axıdı, səni yola verməyəcək. Bu tərəf, bax orada şeyin evi düşür də, nə deyək, gilə nənəcin evi düşür. Elə mi? Hə. Yoxsa umut giniş, onda burada, yox, umut giniş düşürük. Orada umut gin evi olur. Baxa, dura, biz idi, umut gir. Umut gir burada olurdu onda. Elə bu umut girindir, yox, bu umut gin evidir, ama. Bu umut cinli. O Məhərrəm cinli evidir. O birisi Məcnun cinli evidir. Deyə o şey. Bu iki Elşad gəlindi. O sağdakı Arif gəlin. Onun arxasındakı Ülfət dayı gəlin evidir. Rəhmət deyil. Onların hamısı söküldülər. Ha, o tərəf söküldü. Ora şey, Bayram cinli evidir. Bax, o ev var. Deyə görsən, burada birincidir. Hə, bax, onların evidir. O qalıbdır. Bir də yuxarıdakı var. Ha, yuxarıdakı tam olaraq bilmədim ki, kim cilin evidir. Ayaz dayı cilin evləridirmi, yoxsa şeydir, nə deyim, adda yadından çıxdı. Yoxsa onların evləridir. Hə. Amma yox, Ayaz dayı cilin evləri şey olur. Onların evləri, Ayaz dayı cilin evləri olmaz o. Çünki onların evləri o tərəfdə idi. Hə. Bax, o... Şifir dəmir. Çox... Çox bizim o bizim evin üstündə şifir yoxdur. Bizim evin üstü dəmir idi. Hə. Hə, bu tərəf o gəlin görüm o Umutgin evidir. Yoxsa Cilaxalagin evidir. Də yəni onun Umutun anası gin evi. Hə. Hər halda onların birinin evi olması lazımdır. Hə, kəndi də ki, əməllə başda çeyliyiblər.
düzlüyüklər. Hə, yəni hər tərəfi düzənliyiblər. Yəni şey qalmayıbdı. Hə, bir dənə qalan buralardı. Buranı da ki yaqın kimi də dediyim kimi də hər halda bir şey kimi saxlayırlar. Muzey kimi saxlayacaqlar. Əməli başdır ki qar yağıb ikəndə. Yəni xeylik şey varmış. Məktəbin yeri boşalıb. O biri tərəflər də şeydir, rəqiliklər, oranı da sökür gətiriblər. Bir də ki, o biri tərəfdə şeydir, elə xeylə aşağıda qalıb, orada da bir iki dənə o tərəfdə qalıbdır. Hə, bura Umutkinin evidir, yox. Çünki şeydir, Gilək Alagin evində şey vardı, badvalı vardı. Bu Umutkinin palqonuydu, o da ki otaqları. Hə, bura Umutkinin evidir. Hə, bura Umutkinin evidir. Bura şey gəlir. Hə, ondan sonra bu şey gətdi bu isə. Kim vardı? Oxşumdakı deyəsən tünçüzad gəzifdi gəlib buralarda yemzad axtarırmış. Bura bu tərəfə getdi. Bu yüz demək olar ki, baxdı, orada artıq su nasosadı qurulubdu. Demək olar kəndində o tərəfində, o giriş tərəfində. O biri tərəfində gəlir də. Deyə burada bu tərəf məktəb sad. Bura seycinin evləri. Buradakı nədir? Məhərrəmci, bura Məhərrəmcinin evləridir. Orada Məhəmmədin atası cin evləri düşür. Yoxsa onların evləri yox, onların evləri bir tərəfdə idi. Bunların deyil. O Rüfət dayı cin evləridir. Ondan sonra o Mecnun cin evləridir. Onlar da qalıb. Buraları çəkifləri. Əməli başda düzlüyüklər də kəndi. Bir sözünə. İndi inşallah çəkli şeylər. Burada da hər halda telestudiya qurublar artıq. Yoxsa telestudiyadır mı, yoxsa nədir? Su tərəfdə, yolun o biri tərəfində də bir neçədən ev qalıb deyəsən. Buradan gördüyüm qədəri bu tərəfə getməmişəm. Biz o tərəfə doğru şey deyirlər də artıq tikinti zad aparırlar. Buradan o tərəfə, vay, vay, vay. İnşallah gün o gün olsun ki qaydağın gələyin gözəl kəndimizə. Həmişə belə sakitçilik olmasın, bu kəndimiz belə, nə bilim, həmişə elə toylu, bayramlı olsun. Günlərinə geridən, nədər, geriyə dönsün. İnşallah, amin. Çıxıram bu şeylərin üstünə, təpəciklər, cəlifələr. Bunların üstünə çıxam ki, bir ümumiyyətcə bir baxılsın da. Düz də kariyerin əyəğimdən bu tərəfə doğru hamısın düzlüyüblər. Texnikalar durubdu. İndi orada nəyəm, bir kənə təməl atırlar, inirlər. Yaqın ki, hər halda elə bilən ki, kariyerin ətəyindən üzübəri başlayacaqlar və yaxud şey edəcəklər ki, də tikinsin, yəni o hamı yerləşsin bura deyə. Deyə, buradan yolu da bura salırlar, buradan da yol olacaqdır deyəsən. Yoxsa yolu deyə, o bir tərəfdən də oranı təmizləyiblər. Oradandı mı? O tərəfdə qara köpək, körpü demək olar ki, körpünü bəyək gələndə körpüdən düzdür, keçidə şey vermirlər də, yəni izazı yoxdur, keçmirlər. Amma yəni körpünün üstlərində artıq asfaltlama işləri gedir. Yolun yarısında asfaltlayıblar. Biz evə də çeylədik, yuxarıda düşdük, maşını saxladıq. Elə piyada çıxdıq yuxarıya doğru. Burada bunda qara batır. Amma indi qar bolluq bərəkətdir də. Bolluq bərəkətdir. Valla, heç zeyləməmişdim, yəni fikirləşmişdim ki, bil, gəlib görməyəcəm, də baxmayacam buralara. İndi az ki, indi elə oldu ki, gələs oldum. Dedim, gəlmişkən də bir görməyim deydi, görməsəm olmaz. İnsan hər dəfə dağıntısı olsa da belə gəlib görmək istəyir buralara. İnşallah, yenidən dediyim kimi də. Allah qoysa, Allah möhlət versin, Allah hamıya can sağlığı versin, uzun ömür versin ki, gələk təzdəndən buralarda yenidən yaşayaq, quraq, yaradaq. Yenidən bax, kolluq köstüğünün arası ilə qaydıram biz o tərəfə. Buralarda da bizim narağışlarımız vardı. Heç yoxdur, heç qalmayıbdır. Əslində, burada belə bir şey yoxdur, həyətən aşağısında belə bir qara tikanlar yoxdur. Amma indi sonradan bitib də. Amma onlar ağaçlardı, ondan sonra meyvə ağaçlardı. Bunların heç biri yoxdur. Yəni, bunlar hamısı, nətər deyim, tarix olub gedibdir, quruyubdur. Quruyubdur,
şey olubdu, baxımsızlıqdan. Daha kəsib aparıblar, neyiniblər. Doludur. Demək olar ki, dəmir dümürümüz doludur. O tərəfdə, orada babamgilin evi idi. O tərəf Niyaz əmimgilin. Bunlardır ki, hamısı yoxdur da. Onlar hamısını seyirliyiblər. Söküblər. Hə, Telman, nətərdir? Xoşuna gəldiyim. Hə? Qarı da, qarı da bir başqadır, eləmi? Hə, sən axış oynadın da. Hə. Bundan sonra hara gedirik? Hə? Bundan sonra hara gedirik? Hara getmək istəyirsən? Bir fikrini de görək, bildir görək. Hara getmək fikrin var sənin? Hara getmək fikrin var? Hə? Ta artıq sən T-yə deyirdin, evi deyirdin, gəldin evi də gördün. Hə? Gəldin buranı da gördün. Hə? Deməmişdin? Hə, yaxşı. Deyir, burada da şey vardı, Telman. Burada da nənənin təndiri vardı. Hə, nənən isə... Hə? Hə, təndir yeri, hə, çörək pişirirdi burada. Hə, nənən burada çörək pişirirdi. Hə, bax, deyir, orada şeydi. Hə. Hmm. Hə, burada bax, deyir ki, bax, orada şeydi, Oruz'un babasının evi idi. Hə? Hə, gedək baxaq. Hə, bax, burada bizim də su krantı vardı, bax, burada su krantının şeyiydi, altının vannasıydı. Hə, bax, burada su krantının altının vannasıydı. Bax, deyə üzə tərəfə də var ki, evlər. Hə, xaraba qoydular da, hə, Allah onlara lənət eləsin. Hə, bax, belə gözəl evlərimiz vardı burada. Hə, hamımız, qonumuz, qonşumuz, hə, hamı çəyə gəlirdi. Bax, burada şey edirdilər. Bax, deyə bu evdə şey satırdılar. Nədir? Hə. Hə, deyə orada simişka satılırdı. Həmişə gəlib oradan simişka alırdıq. Hə, bax, deyə gəlib... Hə, gəlib oradan simişka alırdıq. Hə, bax, burada şeydi. Bu şeycinin evləridir. Mecnungilin. Hə? Hə? Bəhruzun... Oruzun babası. Hə, yox, Oruzun babası gəlini. Yəni, deyək ki, bax, seycinin evləridir, bax, bunların pirəkəni, bunların evləridir, o bir istədi qonşularının evləridir, Rüfət dayının evləridir, bu bir tərəflər söküflər, o tərəflərdə şeydir, biri Yermal cinin evidir, Telman cinin evidir, ondan sonra, üzə o tərəfə də onlar da qalıbdır. Hə, bir də yolun o tərəfində də iki dənə ev qalıbdır. Hə, o iki ev, indi buradan bilmirəm kimin evidir qalan. Hə, deyə orada iki dənə ev qalıbdır. Hə, onları da bilmirəm kimin evidir. Deyə, yəni buradan uzaq olduğuna görə. Bax, deyə onların quyuları da vardır burada. Bax, Mecnungilin quyuları da vardır burada. Onların quyuları durur. Deyə, yəni, şeydi, içərisinə ehtiyatlı olun. Hə, bunların deyə, Mecnungilin quyusu durur. Hə, uçubdu. Yavaş, bax, deyə, hə. Üç, yoxdur, ya onu ərtdəmə eləmək lazım olur da. Quyudur, bax, bu su quyusudur. Hə, bax, bunun üçün... Hə, bunun içərisindən su çıxırdı həmişə. Də yəni, su gəlirdi, içməyə suyu oradan götürürdük. Gəlirdi, gəl, gəl, gəl. Deyə, bax, bunun, bax, burada da şey vardı, burada, hə, burada da bir dənə basenləri vardı, hovuzları, su hovuzları. Onu doldururduq, bir dənə gördüm, biz də gəlirdik, orada o su hovuzunda çimirdik. Su ilə doldurandan sonra. Hə? Heyf o günlər. Hə, Telman, düz deyirsən, heyf o günlər. Bax, bura gəlirdik, hə. Burada, burada çeycindi, Elşad cinin evləri idi. Burada da gəlib simişka alırdıq, bunlar da simişka satırdı. Hə, burada da, hə, burada... Hə, hə, hə. Bax, burada da şey vardı, nədir, təndir vardı, Mecnungilin təndiri. Hə, bax, gəlib oradan şey deyirdi, təndirə. Təndirin yanından şey alırdıq. Elə bilin, qapıları, onların giriş qapıları oradaydı. Oradan girirdik içəri. Ondan sonra, deyə bax, bu Arifgil deyirik, ha. Bu Arifgil haradansa şey gətmişdi bir dəfə. Bu, sümürmə konfet. Yəni, düzdür, vaxtsa keçmişdi, deyə haradansa verilmişdi. Gəlirdik həmişə, oğullardan şey deyirdik, konfet almağa. Almağa deyən satmır, deyə. Deyə, istəyirdik, gəl, bizə şey ver, konfet vericilər. Deyə, nənən gedir yavaş-yavaş.
He, deyə bax, buranı görsən, aa, hey. He? Yo, yo, bura ev idi. Bunların evi səncə çavısdan da balaca idi bunların evi. Deyə bax, bu tərəfdə köndələrin yeri idi. Burada gəlib balıq tuturduq. Ondan sonra. Deyə bax, oradan yol düzəltmişlər. Yolundan aşağıda evlər vardı. Ora düşürdük. Amma bura deyə ora zibil tökülürdü. Ora zibil tökülürdü. Zibil tökülən yer vardı. He. Ondan sonra deyə gedirdik. Deyə qabaq şey vaxtı bu hələ evi tikməmişdən. Bura boşudu. Düz gəlib gedib deyə ora kimi oynayırdıq həmişə biz. Ondan sonra gəldi bu burada ev tikdi. Hə. Bir dənə çavıstan tikdi. Çavıstandan da sonra gəldi burada ev tikdi. Beləsinə. Hə. Ondan sonra şey qaldı. Nədir? Bura. Hə, deyə yuxarıdakı bax deyə orada kiçikdi. Nədir? Mağazın zad vardı da oralarda. Məktəb zad vardı. Orada şeydi. Deyə o su yeri var. Görsən deyə su anbarı. Bax, Niyaz əmi də orada işləyirdi. Oranın şeydi, də? Orada qaralçı işləyirdi. Deyə həm də su vurur da kəndə. Su kəndin suyu oradan gəlirdi. Hə. Mən də orada çox şey, nətər deyim, qoyun otarmışam, ondan sonra şeyə getmişəm. Bax, deyə burada da. Deyə bu yastapənin üstündə həmişə futbol oynamışıq. Bax, deyə o dağın başı görsən Telman. Bax, orada hə onun üstündə futbol oynamışıq. Hə. Həmişə orada futbol oynayırdıq. Onun aşağısında da deyə o çınar var, O çınarın da aşağısında bir dənə bulaq var. Orta bulaq. Hə. Oradan da bulaq. Yəni oradan da su içirdik. Hə. Ondan sonra köndələn dolurdu, gəlir düz bura kimi gəlirdi. Gələn kimi gedirdik biz ora şey eləmə. Nə deyim? Balıq tutmağa. Ondan sonra çimməyə mən çimmirdim. Elə belə də qıraqda, bucaqda. Çünki üzməyə bilmirdim. Hə. Amma balıq tutmağa gəlirdik. Bax, burada sonradan gəldilər, bura bir otel tikmək istədilər o vaxtlar. Çey vaxtlarıdır, artıq müharibə başlayan vaxtlarıdır. Burada bir otel tikmək istədilər, ondan sonra da qoymadılar. O kəndin o cavan uşaqları deyilədilər. Yığışdılar, gecə ilə, Novruz bayramı idi. Gəldilər buranın hamısını söhdülər. Hə, tikmişdilər buranı, gəldilər buranın hamısını söhdülər ki, olmaz. Yəni, buradan kənddən şey deyirlər. Nə deyir? Anamız, bacımız rayona işə gedib gəlirlər, eləyirlər, olmaz burada. Hə, ona görə. Həmişə də bax, burayla şeyə gedirdik. Üzüb tərəfə doğru. Nə deyir? Məktəbə doğru. Ədə şeyə, PMK-ya doğru. Rayona doğru. Bax, buradan piyadaya. Avtobusda işləyirdi son vaxtlarda. Yəni, amma avtobus vaxtı, artıq müharibə başlandıqdan sonra avtobus da gəlmədi. Hə, ona görə üzüb tərəfə. Bax, o körpündə bir dəfə partlatmışdılar. Dedi, bax, o körpünü. Müharibə təzə başlayanda o körpünü partlatdılar. Hə, o körpünü partlatdılar. Hə, ondan da sonra burada bax bu körpünün yerində bir dənə də köhnə körpü vardı. Dəmirdən. Hə, indi o yoxdur. Artıq onu o şeydən sonra aparıblar. Hə, o körpünü də aparıblar qəşəng burada. Hə. Bax bura gəlir. Burada deyildi. Burada da Telmancın evi vardı. Da bu yoxuşda. O da pekarnı da işləyirdi. Də çörək almağa gəlir deyir. Onun oğlunun adı da Füzuli idi. Hə. Onun oğlunun, hə? Hə, onun oğlunun da adı da Füzuli idi. Hə. Hə, get gələ sən şəkilini çəksin həmin orada. Hə, ondan sonra şey gəldi. Bax, indi bu körpüdə görsən təzə dişlər bu körpünü. Deyə oradan gəlir, beləsən düz kəyə gedəcək. Deyə bu təzə körpüdür. Bunu, şey, bu yol elə bir Ağdama gedəcək. Bərdə Ağdam. Şey, o tərəfdən. Hə, indi oradan da, bax, deyə o maşınlar dayanan yer var, Deyirlər, deyəsən, oradan şey tikiləcək. Məsid. Bax, onun yerinə məsid tikiləcək, deyəsən. Maşınlar dayanan yerə, deyəsən, heylə planlaşdırırlar. Normalda o ikinci dağın arası boşudur. Boş dəldi, çalaydı biraz. Ora şeydi, evlər vardı orada. İndi o evlər artıq da şey oldu, oranı doldurdular torpağına. Bax, deyə onun üstü var, görsən. Deyə, bax, ora yas təpədir. Hə, oradan üzüb tərəfə şey gəlir. Bax, deyə buradan beləsinə gedir. Düz. Hə, onun o tərəfidir. Yağlıbənddir. Dağın arxası Yağlıbənddir. Karelin. Karelin arxası Yağlıbənddir. Ondan Yağlıbənd o bir tərəfi, o dağ görsən, o dağda şeydir. Nədir? Qacar. Hə. O bir tərəfdəki zərgardır. İndi onlar şey olacaq. Bizim kəndindən biri olacaqlar. Hə, yəni kətçilərin, təzə kətçilərin. Hə. Üzüb tərəfdəki kəndimizin şeydir. Körpü də artıq
bu körpüdən istifadə olunacaqdı. Demək olur ki, körpü hazırdı. O bir tərəfi yəni dedim də bayaqlarım şey olubdu. Düzəldəcəklər o bir tərəfin. Yəni asfalt deyirlər. Yəqin ki, şey olacaqdı. İndi o böyrü zadı düzələndən sonra edəndən sonra ya güşləyəcək də hər halda. Bəlkə də kəndin tikintisinə də o vaxta başlayacaqlar. Çeçək olsun, gəlsin. Köndələnin də yeri boşdur. İndi gətirib çeydiblər, düzəldiblər indi bura. Nə bilim, betonuza töküblər. O artıq şeylər töküblər. İndi bilmirəm, buranı dolduracaqlar mı, yoxsa yaqın ki, təmizləyib çeyə salacaqlar da. Köndələni dolduracaqlar hər halda. Çünki su yoxdur, köndələnimizdə su yoxdur. Yəni, körpü düzəldiyinə görə, hazır olduğuna görə yaqın ki, burada şey olacaqdı, köndələn düzələcəkdir də. İndi, amma bu hal hazırda şeydir, boşdur. Bu Çənlibelin yerini də doldurublar. Körpü də elə demək olar ki, Çənlibelin sağ tərəfinə düşür də. Sağ tərəfindən deyiblər. Körpü düşübdür. Çünki bu da bu iki aradan şey gəlirdi. Çənlibelidir, sol tərəfi Çənlibelidir, sağ tərəfi qara köpəkdir. Beləsinə buradan üzü şeyə doğru. Buradan gəldik, buradan şey kim qalır? Zeynəb gəlir evlərdir o tərəfdə. Ondan sonra belə yuxarıya doğru daha doğrusu getmədim. İndi bəlkə getdik sonra. Amma hal-hazırda getməmişəm. Ona görə yəni gəlmişdən dedim ki, çəkim qoy, şey olsun da, qalsın. İndi bir kənddə gəlib getməyənlər də var hər halda. İndi heç olmasa bir məlumatlar olsun ki, hamı həsrətlə nə vaxt kəndə qayıdırıq deyə gözləyirlər. İndi onu gözləyək görək. Nə vaxt, inşallah. İnşallah yaxın zamanda başlayarlar. Ondan da sonra biz də gələrik xeyirlisi ilə. Yaşayarıq da öz kəndimizdə.